Kürdəmirdə ağır yol qəzası baş verib, bir nəfər ölüb, 4 nəfər xəsarət alıb. Hadisə Bakı-Qazax yolunda, rayonun Sığırlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, sürücü Ağsu rayon sakini 28 yaşlı Cəfərov Səbuhi Mehmanoğlu VAZ-2106 markalı avtomaşınla həmin yolda hərəkətdə olarkən qəfildən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yol kənarındakı su kanalına aşıb. Hadisə dönüb qayıtmaq istəyirdim Sığırlı yol. Aha. Tormuz tutmalı sürüşdüyəm maşın düşdü. Bir sənə var maşında adam var. 6 nəfər. Hadisə zamanı avtomobildə olan sərnişinlərdən 56 yaşlı Ağsu rayon sakini Cəfərova İrayə Cəfər qızı elə hadisə yerindəcə dünyasını dəyişib. Digər sərnişinlər Ağsu rayon sakinləri 34 yaşlı Cəfərova Mehriban Rəhman qızı, Qasımova Sona Rəhman qızı, 6 aylıq Qasımov Pünhan Mənsuroğlu və 6 yaşlı Qasımova Zəhra Mənsur qızı müxtəlif növ bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.